Hər vaxtınız xeyirli olsun, əziz izləyicilərimiz. Bugün sizlərə Mərdəkan qəsəbəsində Bravo Marketin yaxınlığında yerləşən yeni inşa edilmiş bir mərtəbəli bağ evini təqdim etmək istəyirəm. Modern üslubunda yeni inşa edilmiş bağ evinin həyətyanı sahəsi 6 sotdur. Həyətində filtrli hovuz, söhbətgah, yay və qış mətbəxi, mangal və sanitar qovşağı var. Həm söhbətgahın, həm evin döşəməsi isti döşəməlidir. Evin sahəsi 200 kvadrat metrdir. Bir geniş qonaq otağı, mətbəx, 4 yataq otağı və 3 sanitar qovşağı var. Qonaq otağı 40, mətbəx isə 30 kvadrat metrdir. Həm mətbəxdən, həm qonaq otağından terasa çıxış var. Öncə qeyd etdiyim kimi, bu evdə 4 yataq otağı var. Bunlardan 2 yataq otağının öz sanitar qovşağı var. Əziz izləyicilərimiz, ümid edirəm, bugünkü təqdimatımı bəyənəcəksiniz. Əmlak bazarında yeniliklərlə tanış olmaq üçün bizim kanala abunə olmağı unutmayın. Həmçinin elan yerləşdirmək üçün aşağıda qeyd edilən nömrə ilə əlaqə saxlayın. 055-220-6757. Allah dala hər birinizə gözəl ev, isti, ocaq nəsib eləsin.